11 oktyabr terrorcu Ermənistanın Gəncənin dinc əhalisinə qarşı törətdiyi növbəti raket terrorunun ikinci il dönümüdür. Və məhz 4-17 oktyabr 2020-ci il tarixdə erməni terrorçuları tərəfindən Gəncə şəhərinə 5 dəfə raket hücumu olub, 13 raket atılıb. Bu terror nəticəsində 6-sı uşaq olmaqla 26 dinç şəhər sakini həlak olub. 29-u uşaq olmaqla 130 şəxs yaralanmışdır. 3 ailədən olan 4 uşaq isə hər iki valideynini itirmişdir. Avropadakı olan o siyasətbazlar bunları görsünlər, bunları eşitsinlər, bunları dilə gətirsinlər və ondan sonra erməni terrorçularının yanında durub durmadıqlarını da bir daha dünya görsün. Əlbəttə biz bütün terroru, xüsusilə erməni terrorunu qətiyyətlə pisləyirik. Hesab edirik ki, bu təkcə Azərbaycanın dinc əhalisinə qarşı deyil, bəşəriyyətə qarşı beynəlxalq bir cinayətdir. Və bu cinayətkarların gec-tez tutulub haqq-ədalət divanına gələcəyinə də biz inanırıq və biz bunu özümüz edəcəyik. Görünür ki, Avropadakı o siyasətbazlar da bu günü gözləyirlər və bu gün də yaxındadır. Onlar bunu bilsinlər. Xocalı soyqırımı, Edirli faciəsi, Tərtər, Bərdə şəhərlərinin, Ağcabədinin, Ağdamın, yenə də deyirəm, Gəncənin 20-ci ildə din sakinlərinin raket ateşinə tutulması və bunlar terror deyil, nədir? Ermənilər daha nə eləməlidir ki, onlar terrorçu dövlət kimi tanınsınlar Avropada.